Сегодняшнее выступление я начал с актуальных вопросов в области. Русия Даглык Карабагда мухарбенин даяндырылмасында бөйк рол ойнады. Буну Русия президенти Владимир Путин Федерал Мәджесе иллич мүрәҗәти заманы дейб. Onun sözlərinə görə, Rusiya dövlətləri arası geniş əməkdaşlıq üçün açıqdır. Vladimir Putin bildirib ki, Rusiya beynəlxalq məsələlərdə BMT-nin vacib rolunu hər zaman dəstəkləyib. Putinin sözlərinə görə, Moskva regional münaqişənin həllinə kömək etməyə çalışır. Biz Suriyadakı vəziyyəti sabitləşdirmək, Liviyada siyasi diyaloq qurmaq üçün çox şey etdik. Rusiya Dağlıq Qarabağ bölgəsindəki silahlı qarşıdurmanın dayandırılmasında böyük rol oynadı, Putin deyib. Prezident Moskvanın Asiya, Latin Amerikası və əksər Avropa ölkələri ilə əlaqələr qurduğunu əlavə edib. Rusiya prezidenti çıxışı zamanı Qərbə xəbərdarlıq edib. Deyib ki, Qərb düşmənçilik aksiyalarını dayandırmalıdır. Rusiya bütün dünya ilə dostluq münasibətləri qurmaq istəyir. Biz heç kimlə körpüləri yandırmaq istəmirik. Amma bizim xoş niyyətimizi zəiflik kimi qəbul edərlərsə, cavabımız asimmetrik, sürətli, sərt olacaq. Onlar peşman olacaqlar. Ümid edirəm ki, heç kim qırmızı xətti keçməyəcək. Bunun harada baş verəcəyini hər hadisədə biz özümüz müəyyən edəcəyik.